Bilərsən, sən kimə bağlısan? Əsas bağlantı yeridir. Keçən də mən orucda imanın mənası, biləsən kimə bağlısan? Biləsən, deyir, bir nəfər Mövlana deyir ki, bir nəfər aşiq gəldi məşuqun evinə, bunu eşitmişsiniz bəlkə məndən. İndi oxuyacağım şeirimdə. Bir nəfər gəldi aşiq məşuqun, qapını döydü də, tıqqıldatdı, içərinin kimdir? Dedi, mənəm. Dedi, mən sən kimi adam tanımıram, qayıt. Bu da qayıtdı, qəm, qüssə, dilxor, narahat, nəyə görə mənə qaytardı? Biraz düşündü, gördü, mən buna dedim, mənəm. Mənəm. Bir neçə ay sonra biraz özünü düzəltdi, gəldi, qapını döydü. İçəridənsə kimdir? Dedi, sənsən, deyər, gəl içəri. İçəridəki baxın, nə üçün belə? Deyir, hə, sən mən deyəndə bir dənə yerdə iki dənə mən olmaz, bir dənə mən olarım Allah. Bir dənə yerdə iki dənə mən olmaz. Gəldi bir kəs döydü yar dərvazəsini. Gəldi bir kəs döydü yar dərvazəsini. Ta eşitdi kimsən ey avazəsini. Söylədi mən, ərz qıldı dön geri. Söylədi mən, ərz qıldı dön geri. Yox mənim süfrəmdə hər xanə yeri. Xam olan adam mənim süfrəmə gəlməz. Yox mənim süfrəmdə hər xanın yeri. Xanı lazımdır ki, yandırsın fəraq. Əgər mən deyirsənsə, get məni yandır ki. Xanı lazımdır ki, yandırsın fəraq. Püxtə olsun, ortadan getsin nifaq. Getdi o biçarə seyr etdi bir il. Getdi o biçarə seyr etdi bir il. Etdi hicran ateşində can səbil. Püxtə oldu, döndü da həmdəm tərəf. İndi püxtə olandan sonra, pişəndən sonra indi bildi həmdəm kimdir, bildi kimlə oturmalıdır. Püxtə oldu, döndü ta həmdəm tərəf, həsrət ilə tutdu yol məhrəm tərəf, yüz ümidlə tutdu o dərvazədən, yüz ədəblə vurdu həlqə tazədən. Təzədən çaldı da. Yüz ədəblə vurdu həlqə tazədən. Gəldi avaz, orada kimdir? Söylədi, burada sənsən, sənsən ey dilbər, dedi. Dəvcə ağıllanıb da. Burada sənsən, sənsən ey dilbər, dedi. Gəl, dedi, ey mən ki var bir mən əgər, ki iki mən bir evə sığmaz digər.